Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun, necəsiz? Bugünləri spagetti hazırlayıram və onun üzəri üçün pasta hazırlayıram. Pastaya mənə lazımdır döş əti, baxın, belə incəcik, uzun bir formada doğramışam, incə-incə. Daha sonra lazımdır göbələk, göbələyi də üst qabığını soyub, onu da bu formada doğramışam. Daha sonra kubik formasında soğanı doğramışam və bitki yağında, fərq etmir, zeytun yağı olsun, qarğıdalı yağı olsun, əsas odu bitki yağı olsun. Yaxşıca qızardıram və görürsünüz, sarımsağı mən bura bütöv şəkildə atmışam ki, dadı çıxsın, sonda sarımsağı buradan götürəcəm. Soğan qovrulsun. Soğan qovrulduqdan sonra üzərinə göbələyi əlavə edəcəm. Deməli, göbələyi əlavə etdim. Yağ soğanın içərisinə. Təbii ki, göbələk öz suyunu bıraxdı. İndi gözləyəcəm, suyunu çəkib, yaxşıca belə deyək, yağa düşüb, qızarsın. Sarımsaqlar hələ də içərisindədir, götürmürəm. Deməli, artıq göbələyin, baxın, suyu çəkilib, yağa düşür. Və yaxşıca bunu burada qızardıb qovuracağım. Özü üçün ışın qırmızı bir dənə qızarsın, qırmızı, qıpqırmızı. Bu arada yeganə isə burada dünən hazırladığım salatı eşir. Bu salat da çox gözəl, dadlı və ləzzətlidir. Bu arada qızlar deyirsiniz ki, yazırsınız ki, içərisində yaşıl nəsə var, yaşıl heç bir şey yoxdur. Kök döş əti, qoz, xama. Mayonez qarışığı və sarımsaq. Qızlar, sarımsaqları içərisindən yığdım. Görürsünüz, bu artıq bizə lazım deyil. Bizə sarımsağın qoxusu lazım idi ki, göbələk və soğana sarımsağın qoxusu çıxsın. Artıq bunlar qızarır, kifayət edir. Mən indi bunu bir qaba yığacağım. Aha, göbələyi başqa bir qaba yığdıqdan sonra eynən elə hardakı göbələyi soğanı qızartmışıq. Həmin qabın içərisinə döş ətini əlavə edirik. Yəni, başqa bir qabda ayrıca pişirmə ehtiyac yoxdur. Eynən bu qabın içərisinə əlavə edirəm. Tavanın qapağını qətiyyən örtmürük, yəni ağzını örtmürük tavanı. Çünki döş əti su sala bilər. Sadəcə ağzı açıq halda qızartmağa davam edirəm və bu arada burada məndə spagetti üçün su qaynayır. Qızarmağa başlayan ətimizin içərisinə mən bir 50 qram tərəyağı əlavə edirəm. Duzu, üstü yoxdur, bunları özünüz və yaxud hansısa bir başqa ədviyyat istəyirsinizsə özünüz əlavə edəcəksiniz. İndi kərə yağında yaxşıca qızardıram. Artıq döş əti qızarır və bu qədər qızarmağı kifayətdir. İndi mən bura, dediyim kimi, ədviyyatlarımı da əlavə etmişəm. İndi mən bura əlavə edəcəm göbələng, qovrulmuş göbələng və soğan qarışımını və bunları birlikdə qovuracağım. 5-10 dəqiqə hamısı birlikdə qovrulduqdan sonra bura bir xörək qaşığı un əlavə edib yenidən hamısını yaxşıca qarışdırıram. Yaxşıca qarışdırdıqdan sonra isə bura mən qaymaq əlavə edirəm. Məndə qaymaq 30%-lidir. Siz fərq etməz, 20-25%-li qaymaq da əlavə edə bilərsiniz. Yenidən yaxşıca qarışdıracam və qaymaq, belə deyək, boşalıb əriyəcək. Yaxşıca qarışdırdıqdan sonra bir hardasa yarım stakan bura süd əlavə edirəm. Yenidən yaxşıca qarışdırıram. Südü əlavə edib. Görün, yaxşıca qarışdırdım. İndi isə ocağın altını azaldıram. Vam odda ağzını, tavanın ağzını qapaqla bağlayıram ki, vam odda pastamızın tərkibində un olduğuna görə
belə deyək, vam odda unu yaxşıca pişsin. Amma burada möhtəşəm bir qoxu var. Kərəyağının qoxusu, qaymağın, hamısı qarışıb bir-birinə. Burada çox gözəl bir, belə deyək, ahəng yaradır. Çox gözəl bir qoxu var mətbəxtdə. Bir 10 dəqiqə, 15 dəqiqə vam odda pişsin. Görün nə gözəldir. Qızlar, artıq pasta hazırdır. Çox, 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 çox dadlı, ləzzətli və möhtəşəm qoxusu var. Bir də onu deyim ki, hazırlayarkən mütləq qara istiotunu, yəni ədviyyatları vuranda qara istiotunu bol edin. Həqiqətən də möhtəşəmdir, dadlı və ləzzətlidir. Çox, çox, çox gözəldir. İndi isə başlayaq spagettini hazırlamağa. Spagettinin bişmə prosesini çəkməyə də bilərəm. Yəni, bunu hər kəs bilir. Burada qeyri-adi bir şey yoxdur. Su qaynayır, duz əlavə edirik və bura spagettini əlavə edirik. Bişir və süzürük və salam. Dəyərli izləyicilərim, spagetti də hazır oldu. Artıq yeməyimi servis etmişəm. Yəni, siz bu qaymaqlı, göbələkli, döş əti ilə hazırlanan pastanı tək spagetti deyil, həm də qarnir olaraq düyünün yanında, pürenin yanında hazırlayıb süfrəyə verə bilərsiniz. Həqiqətən də çox dadlı və ləzzətli pastadır. Üzərini də göyərti ilə belə deyək, bəzədim, servis etdim. Mütləq hazırlayın, göz haqqınızı halal edin. Allah Teala hər birinizin bərəkətli ruzunuzu yetirsin. Bu yeməyi qızlarımın istəyi ilə hazırladım. Belə deyək, bu arada onu da deyim ki, bu günləri ümumdünya qızların günüdür və öz qızlarım timsalında bütün qız evladlarını təbrik edirəm. Unutmayın ki, hər bir ana ana olmazdan əvvəl qız evladı olur, hər bir xanım xanım olmazdan əvvəl qız evladı olur. Qızlarınızın qədrini bilin, dəyərini bilin. Bir oğlana təhsil vermək, bir insanın təhsil qazanması deməkdirsə, bir qız evladınıza təhsil vermək isə bir ailənin təhsilli olmağı deməkdir. Qız evladlarınıza mütləq şəkildə əziz analar təhsil verin. Qoymayın ki, bu həyatda onlar kimdənsə asılı olsunlar. Önəmli olan onların təhsilli olmağıdır. Əziz atalar, sizi isə qız evladlarınızı sevgidən, nəvazişdən, qayğıdan əskik etməyin. Onlar sevgini özgələrində deyil, sizdə tapsınlar. Diqqətiniz üçün təşəkkür edirəm.